Mən Bakı şəhəri 170 nömrəli tam orta məktəbin 10-cu sinif şagirdi Ağbalayeva İmran. Sizə 26 iyun Silahlı Qüvvələr gününə həsr olunmuş video rolikimi təqdim edəcəm. Azərbaycan bütün dövrlərdə ordu quruculuğu sahəsində bir sıra tədbirlər həyata keçirmişdi. 1918-ci il 28 maydan 1920-ci il 28 aprelə kimi, yəni 23 ay mövcud olan Azərbaycan Xalq Cümhuriyyətinin hakimiyyəti dövründə ordu quruculuğu sahəsində həyata keçirilən tədbirlərə nəzər salaq. Azərbaycan Xalq Cümhuriyyəti silahlı qüvvələrin təşkilinə Cümhuriyyətin elan edildiyi gündən başlamışdı. Yeni yaradılacaq ordunun əsasını Müsəlman Korpusu təşkil edirdi. Ordu quruculuğuna Qafqaz İslam Ordusunun komandanı Nuru Paşa rəhbərlik üçün ilk hökumət kabinəsinin tərkibində hərbi nazirliklə nəzərdə tutulmuş və Xosrov Peşəbəy Sultanov hərbi nazir təsdiq edilmişdi. Lakin bu kabinənin buraxılması ilə hərbi nazir vəzifəsi də ləğv edilmiş və Azərbaycanda ordu quruculuğu prosesinə rəhbərlik hökumətin qərarı ilə Qafqaz İslam Ordusunun komandanı Nuru Paşaya həvalə olunmuşdu. Hökumət strukturunda isə Qafqaz İslam Ordusu komandanlığı ilə əlaqələri nizamlayacaq hərbi işlər üzrə baş müvəkkili vəzifəsi təsis olunmuş və İsmail Xan Ziyatxanov bu vəzifəyə təsdiq edilmişdi. 1918-ci il iyunun 26-sında hökumətin qərarı ilə Müsəlman Korpusu Əlahiddə Azərbaycan Korpusu adlandırıldı və onun ştat cədvəlində qismən dəyişiklik edildi. General-leytenant Əliağa Şıxlinski korpusun komandiri vəzifəsini yenə də davam etdirdi. Ordu quruculuğu sahəsində irəliləyişə nail olmaq üçün hökumət bir sıra tədbirlər həyata keçirdi. Məsələn, orduda Azərbaycan dili dövlət dili kimi qəbul edildi. Daha sonra 1918-ci il noyabrın 1-də Hərbi Nazirliyin yenidən bərpa edilməsi qərarı alındı. Hökumətin qarşısında duran tarixi vəzifələrin həllində bu struktura çox böyük əhəmiyyət verildiyi üçün ilk vaxtlar ona rəhbərliyi Nazirlər Şurasının sədri Fətəli Xan Xoyski öz üzərinə götürdü. Nazir müavini isə Səməd bəy Mehmandarov təyin edildi və Nazirliyin formalaşdırması ona tapşırıldı. Ordu quruculuğu prosesinə rəhbərlik edəcək mərkəzi hərbi idarəetmə orqanlarının təşkilinə başlandı. Qısa müddət ərzində Hərbi Nazirliyin aparatı yaradıldı. Noyabrın 15-də ordunun ümumi qərargahının təsis edilməsi barədə Səməd bəy Mehmandarovun müvafiq əmri imzalandı. General Səməd bəy Mehmandarov 1918-ci ilin sonu, 1919-cu ilin əvvəllərində Hərbi Nazirliyin rəhbərliyində və strukturunda qismən dəyişiklik etdi. Nazirlər Şurasının 25 dekabr 1918-ci il tarixli qərarına əsasən, General Səməd bəy Mehmandarov hərbi nazir, 29 dekabr 1918-ci il tarixli qərarına əsasən isə General-leytenant Əliağa Şıxlinski hərbi nazirin müavini təyin edildi. 1919-cu ilin yayında və payızında Azərbaycan ordu hissələrinin formalaşdırılması böyük sürətlə davam etdirildi. İngiliz qoşunlarının Azərbaycan ərazisini tərk etməyə başlaması ilə 1919-cu il iyunun sonu, iyulun əvvəllərində Hərbi Nazirliyin rəhbər orqanlarının yenidən Bakıya köçürüldü. Milli ordunun qoşun hissələri 1919-cu il avqustun 12-sindən sentyabr ayının 3-ünə dək Lənkəran əməliyyatında iştirak edərək ölkənin cənub bölgəsində Respublikanın ərazi bütövlüyünün təmin edilməsi ilə bağlı döyüş tapşırığını uğurla yerinə yetirdilər. Azərbaycan Xalq Cümhuriyyətinin süqutu ilə ölkənin müstəqilliyinə və milli mənafələrə xidmət edən ordu quruculuğu yarımçıq qaldı. 1920-ci il Afrel işğalından dərhal sonra Cümhuriyyət ordusunun hissələri ləğv edildi, milli ordu üçün yaradılmış maddi texnik baza isə talan olundu. 1941-1945-ci illərdə Sovet hakimiyyətinin əsarətində olsaq da 366-cı motatıcı alay yalnız bizim əsgərlərdən ibarət olmuşdu. Həmin illərdə 49 uçuş keçirən Əliyev Hüseyin Balayeli oğlu xüsusi fəallıq göstərərək Lenin ordeni ilə təltif edilmişdi. 1991-ci il oktyabr ayında Azərbaycanın dövlət müstəqilliyi bərpa olundu. Dövlətçilik atributu olan ordu quruculuğuna gərgin siyasi bir şəraitdə başlanıldı.
Daxili qarşıdurmalar, hakimiyyət naminə əsassız mübarizələr, Ermənistanın Azərbaycana qarşı elan etmədən müharibəyə başlaması bu prosesə təsir göstərirdi. Vətəndaş müharibəsi ehtimalı gerçəkləşəndə, dövlətçiliyin itirilməsi təhlükəsi yarananda xalq böyük tarixi şəxsiyyət Heydər Əliyevin hakimiyyətə qayıtmasını tələb etdi. Digər sahələrdə olduğu kimi, ordu quruculuğunda da ilkin əsaslı islahatlar aparıldı. Nizami ordunun formalaşmasına şərait yarandı. Bu, müstəqil Azərbaycanın ordu quruculuğunda Heydər Əliyev mərhələsinin başlanğıcı idi. 1994-cü ildən 2003-cü ilə kimi ordu quruculuğunda qazanılan uğurlar İlham Əliyev Azərbaycan Respublikasının prezidenti seçildikdən sonra daha da genişlənmişdi. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən qurucusu ümumilli liderimiz Heydər Əliyev olan ordunun maddi-texniki bazasının gücləndirilməsi, şəxsiyyətinin döyüş və mənəvi-psixoloji hazırlığının yüksəldilməsi istiqamətində mühüm tədbirlər həyata keçirilməyə başlanıldı. Bu, Azərbaycanın ordu quruculuğunda İlham Əliyev mərhələsinin başlanğıcı idi. Azərbaycan Respublikasının prezidenti, Ali Başkomandan İlham Əliyevin daxili siyasəti Azərbaycanın dinamik iqtisadi inkişafına, xarici siyasəti torpaqlarımızın işğaldan azad edilməsinə və dünya dövlətlərinin ədaləti dəstəkləməsinə, işğalçının işğalçı kimi tanınmasına istiqamətlənib. Ordunun gücü, döyüş qabiliyyəti həm də döyüş texnikaları ilə silah-sursatla bağlıdır. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 2005-ci il dekabrın 16-sında Müdafiə Sənayesi Nazirliyinin yaradılması haqqında imzaladığı sərəncam ordu quruculuğunun daha dinamik aparılmasını təmin edən sərəncam idi. Qısa müddətdə silah hərbi sursat istehsalına başlanıldı. Nazirliyin istehsal etdiyi məhsulların 80%-dən çoxu müdafiə təyinatlıdır. Silahlı qüvvələrin balansında olan zavodlarda təmir, yenidən qurma işləri aparıldı. Bu müəssisələr indi ordumuzun inventarında olan hərbi texnikaların təmirini ən müasir şəkildə modernləşdirməsini həyata keçirməkdədir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu vardır inamı ilə ordu quruculuğunun bütün parametrlərinin genişləndirilməsini, bu parametrlərin vəhdətini təmin etdi. Ordumuz qısa müddətdə nizami ordu kimi formalaşmağa başladı. Azərbaycan Respublikasının ümumili lideri Heydər Əliyevin sərkərdəliyi ilə Horadiz əməliyyatı Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərkərdəliyi ilə aprel döyüşləri xalqın qələbəyə inamını, ordu ilə xalqın